biz sizinle yavalı turşusun hazırlayırıq qış için. Bize ne lazım olacak? Yavalı, dəfnə yarpağı, sarımsaq, qənd, duz, bir de üzüm sirkəsi. Mən yaxşıca yumuşam bütün gavalıları, yumuşaqlarını götürmüşəm, qurtdusun, çürüyün, hamısını qoymuşam təmiz. İndi başlayaq bunu hazırlamağa. 2 dənə dəfnə yarpağı atırıq. 3 diş sarımsaq atırıq. Qururuq bizim gavalılarımıza. Elif də mənə kömək edir. O çox sevir. Gavalı turşusun. Yeterlidir. Əsas gavallar bərki olsun ki, yumuşalmasın. 2 dənə qəndimizi atırıq. Tökürük 1 stəkan qırba qədər su. Sirkəmizi. 2 xorək qaşığı duz tökürük biz bura. Və belə qaydada qapaq bağlanır. Biraz çarxalayırıq ki, bizim duzumuz əriməlidir. Baxın, görün, əridi duz daha yoxdur. Qoyuruq qırağa. Başlayırıq ikinci balonumuza. 2 dənə dəfnə yarpağı. 3 diş sarımsaq. Artıq yavalı turşumuz hazırdır. Belə tez, gözəl, ləzzətdir. Qışda inşallah açıb yersiz. Gözəl-gözəl xorəklərin qabağında, yanında da olar. Bir qonağınız gələndə qoyarsınız. Eyləyin, baxın. Mən 2 kilo bankaya tökünsəm 2 xorək qaşığı duz. Siz 3 kilo eləsiniz, 3 xorək qaşığı tökürsünüz. 1 litrəyə 1 xorək qaşığı tökürsünüz. Sağ olun, kanalıma abunə olmağı unutmayın. Görüşənə dək.